Əziz tamaşaçılar, başlayaq Azərbaycan qəzetindən. Azərbaycan qəzetində manşetinə nəzər saladıqda biz görürük ki, ötən günlərdə İraq Respublikasının prezidenti Azərbaycana səfər etmişdi və İraq və Azərbaycan əlaqələrini dərinləşdirməkdə qətiyyətli də ölkəmiz də bu əməkdaşlığın genişlənməsinə maraq göstərir. Azərbaycan və İraq beynəlxalq təşkilatlar çərçivəsində daim bir-birinin mövqeyini dəstəkləyən ölkələr də Azərbaycanda, İraqda işğaldan əziyyət çəkib. İndi bu vəziyyət artıq arxada qalıb, odur ki, əməkdaşlığı genişləndirmək, yeni tərəfdaşlıq əlaqələri qurmaq üçün vaxt və imkan çoxdur. Belə yazılır. Daha sonra qalib də razı, məğlub da. Bəs niyə ABŞ və Fransa ortalıqdan çıxmırlar ki, sülh sazişi bağlansın? Belə bir yazı burada var və vurğulanıb ki, Azərbaycana qarşı qərəzli mövqe tutanlar iflasa məhkumdurlar. Məqsədinə çatmaq üçün Amerika dəridən qabıqdan çıxır. Hətta müstəqil bir ölkənin ərazisində baş verən hadisələri müzakirə etməkdən çəkinmir. Beynəlxalq baxış bucağından yanaşdıqda ABŞ Senatının Azərbaycanın ərazisi daxilində olan hansısa bir bölgədəki vəziyyəti müzakirəyə çıxarmağa hüququ yoxdur. Ancaq ABŞ Dövlət Departamenti Azərbaycanın ərazi bütövlüyünə qarşı gedərək bu addımı attı. Digər səhifələrə nəzər salaq. İraq prezidentinin biz Azərbaycanın səfərindən danışdıq ki, İraq prezidenti yeri gəlmişkən həmçinin Əbdülətif Cəmal Rəşid İçəri şəhərlə tanış olub və Şərq memarlığının şah əsəri, dünya əhəmiyyətli tarix memarlıq abidəsi olan Şirvanşahlar Sarayı kompleksini ziyarət edib və bundan da başqa Azərbaycan prezidentinin Fransanın neokolonializm siyasətini ifşa edən fikirləri dünya mediasının diqqət mərkəzindədir ki, Avropanın Euractiv, Reuters, Fransa 22, Deutsche Welle və bir çox mətbu orqanları bu barədə yazırlar. 22 noyabr 2023-cü il Respublika qəzetinin əsas xəbər başlıqlarını sizin diqqətinizə çatdıracaq əziz tamaşaçılarımız. Fransa ciddi cəhdlə Cənubi Qafqazı qarışdırmaq istəyir. Bax, belə bir məqalə diqqətimizi çəkdi. Fransa Cənubi Qafqazda çox destruktiv rol oynayır. Əslində, indi Ermənistan Fransa hökumətinin marionetinə çevrilib. Və bu, regional sabitliyi deyil və biz öz ərazimizdə vuruşmuşduq və ədalətli beynəlxalq hüququ bərqərar etdik. Lakin, Ermənistan hökuməti və siyasi elitaları bunun tam əksini düşünürdülər. Amma təbii ki, bugünkü gündə Fransa ciddi cəhdlə Cənubi Qafqazı qarışdırmaq istəməsi ilə bağlı da sözün əsl mənasında məhz Respublika qəzetinin 6-cı səhifəsində geniş bir məqalə dərc olunub, diqqət çəkən bir məqalədir. Bu qəzeti əldə edib oxuya bilərsiniz. Digər bir məlumatsa, əziz tamaşaçılar, Respublika qəzetinin 7-ci səhifəsində yer alıb, geniş bir məqalədir. Ermənistanı tərk edənlərin sayı artır. Bax, belə bir başlıq diqqətimizi çəkdi. Böyük qüvvələrin əlində alətə çevrilən Ermənistan hər ötən gün bir az da çökür. Ölkə acınacaqlı vəziyyətdədir. Məqlubiyyət acısından düzgün nəticə çıxarmayan Ermənistan məhz kənar dövlətlər tərəfindən top kimi oynadılmağa davam etdirilir. Və orada yaşanan sosial-iqtisadi problemlər də vətəndaşları ciddi şəkildə sıxır. Sadə Ermənistan vətəndaşları artıq kütləvi şəkildə ölkəni tərk etməyə hazırlaşırlar. Bu istiqamətdə də dediyim kimi Respublika qəzetinin 7-ci səhifəsində geniş bir məqalə dərc olunub. Digər qəzetimiz isə Səs qəzetidir ki, Səs qəzetinin manşətində biz görürük ki, kölələr ağalara qarşı belə bir yazı var. Bu barədə bir qədər sonra oxuyacaq. Daha sonra Azərbaycan-İraq əməkdaşlığına yeni hədəflər və yeri gəlmişkən dövlət başçısı mətbuata bəyanatla çıxış edərkən də bir sıra mesajlar səsləndirildi və əsas mesajlardan biri də o edir ki, heç bir beynəlxalq təzyiq Azərbaycan xalqına və Azərbaycan hökumətinin iradəsinə təsir göstərə bilməz. Daha sonra digər səhifələrə nəzər salaq, Ermənistanla sülh sazişinin imzalanması üçün heç bir mane görmür. Ermənistan tərəfindən konkret təkliflər gözləyirik sülh müqaviləsi deyəndə Ermənistan hələ də regiondan kənara baxır, amma əslində bu ölkənin baxmalı olduğu Cənubi Qafqaz regionundur. Üçüncü tərəfin gündəliyi bu regiona daşımaq yanlış addımdır deyə
Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev yerli və xarici jurnalistlərə açıqlamasında belə vurğulayıb. Daha sonra İslam dünyasının paytaxtı Şuşamız dövlət başçısının sərəncamına əsasən artıq Şuşa şəhəri 2024-cü ili üçün İslam dünyasının mədəniyyət paytaxtı bilirik elan edilmişdi və elan edilməsi ilə bağlı tədbirlər planı hazırlanacaq və gəldim əsas xəbərə kölələr ağalara qarşı çərhifələk belə bir yazı var ki, 200 ildən sonra qərbin kölə xəstəliyi yenidən baş qaldırır. Bugün müstəmləkəçilər Fransa, İspanya, Hollandiya, Belçika və ABŞ, o cümlədən Avropanın digər ibtidai düşüncəsindən hələ də ayrıla bilməyən ölkələrə ən ağır dövrlərini keçirirlər deyə yazılır 525 Səs qəzetində daha doğrusu. Ardını isə elə səs qəzetini alıb və elektron versiyasında oxuya bilərsiniz. Növbəti təqdim edəcəyimiz qəzet dostlar 22 noyabr 2023-cü ildə dərc olunub. Söhbət 525-ci qəzetdən gedir. Bu qəzetin əsas manşetləri Bakı Ermənistandan konkret təkliflər gözləyir başlıqlı məqalədir. Eyni zamanda Bakıda qadınların hüquqlarına dair beynəlxalq konferansdan müəyyən mənada növbəti müzakirələr reallaşıb və 3-cü səhifədə bu istiqamətdə geniş bir məqalə dərc olunub və diqqətimi çəkən məqalələrdən biri də Azərbaycanda boşanmaların sayının artması ilə bağlıdır. Statistik göstəricilər yer alıb. Deməli, 2-ci səhifədə, 525-ci qəzetin 2-ci səhifəsində hansı ki statistikaya nəzər saldıqda artıq bu il ərzində Azərbaycanda, daha doğrusu son illərdə bir neçə faiz boşanmalar görünür və təəssüflər olsun ki, bunun səbəbləri də var və bu səbəblər də ciddi səbəblərdir kifayət qədər. Bu istiqamətdə də dediyim kimi 525-ci qəzetin 2-ci səhifəsində bu məqalə ilə tanış ola bilərsiniz. Hazırda isə Teləsəhər qısa bir reklam fasiləsinə ayrılacaq, daha sonra isə qaldığımız yerdən davam edəcəyik.